Bugün Sarkaşvili kitabına, Sarkaşvili'nin adına kitapxanada Gürcüstan Azərbaycanın Tələbələr Assosiasiyasının təşəbbüsünə konfrans həyata keçirildi. Konfrans Heydər Əliyevin 11 illik ölüm tarixinə həsr olunmuşdu. Konfransın əsas məqsədi Gürcü gəncləri Heydər Əliyevin fəaliyyəti ilə bağlı məlumat bildirmək idi və eyni zamanda Gürcüstanın həyatında böyük rolu olduğundan bağlı. Bizim məqsədimiz Gürcüstan və Azərbaycan dostluğunu daha da inkişaf etməkdir.